Onların misalı belinde kitap taşıyan yüklü eşeklere benzer. Bak Şiiler de bak bunlardı. Rafiziler de bunlardı. Bir neçə gün öncə sosial şəbəkələrdə IŞİD terror qruplaşmasına dəstək göstərərək, şiələrin başlarını kəsmək və namusların isə onlara halal olması ilə bağlı Abdullah Mustafayev çağırış etmişdi. Söz gedən videodan dərhal sonra məsələ ilə bağlı Daxili İşlər Nazirliyi təxirə salınmaz tədbirlər görərək, ölkədə məhsəbçilik və nifrət toxumları saçan şəxs saxlanılıb. Daha sonra o yenidən sosial şəbəkələrdə çıxış edərək bildirib ki, həmin sözləri özündə olmadan səsləndirib və bunun üçün də müsəlmanlardan üzr istəyib. Həmin görüntüləri sizlərə təqdim edirik. Paylaşdığım videonun dolayı Şiyə bacı və qardaşlarından üzr istəyirəm, haqqlarına halal eləməsini istəyirəm və qeyd etmək istəyirəm ki, bu videonu paylaşanda mən Allahsız vəziyyətdə olmuşam və mənim psixoloji durumum yerində deyil və buna misal olaraq 2006-cı ildə mən qonşularımın otaylarını yandırmışam və buna görə bir cəzamı çəkmişəm və yenə qeyd etmək istəyirəm ki, bir də bu hallar olan deyil və dönə-dönə üzr istəyirəm bu videoda paylaşdığıma görə və orada nə deyilib, nə demişəm, onlar hamısı mənə qayıtsın, bir də bu təkrar olan deyil, üzr istəyirəm.